Salam. Ülviye, şahane sen yanındadır mı kızım indi? Keçen dəfə dedin ki, mən xəstəxanadayım. İndi deyirsən ki, mən marketdəyim. Bakıdasınız, Bakıdasınız. Şirvandasınız. Maksimum 10 dəqiqə əlaqə saxlayırsan şahanənin yanında və görüntülü əlaqə saxlayırıq, mən şahanəni görürəm. Yaxşı, 10 dəqiqə səninlə əlaqə saxlayacaq. Verişimizin axırı nə qədər var? Yoxdur. Kimdir? Necə yoxdur? Neçə dəqiqəmiz var? Alo? Alo, şahane salam. Necəsən qızım? Mən sənin səsini eşitdim, sevindim. Şahane, mən səni görmək istəyirəm qızım. Başa düşdüm, efirə gəlmirsən. Görürəm ki, sən sağ salamatsan. Vəssalam, mən rahat olam ki, şahane qızımız sağ salamatdır. Anasının, nənəsinin yanındadır balam. Görüntülü. İndi yığırıq, səninlə danışırıq görüntülü. Aha, yaxşı. Nəhayət ki, bugün gördüyünüz kimi zəng etdi özü ki, siz məni canlı görə bilərsiniz. Qızım, gör nə deyirəm sənə. Sən nəni ilə niyə qalmaq istəmirsən? Axı, nəni ilə qaldığı dövrdə məktəbə gedirdin normal şəkildə. Xeyr, nənəmlə qalanda mən məktəbə getmirdim, anamla qalanda məktəbə gedirdim, nənəm gəldi mənə məktəbdən apardı. Nənə sənə ərköyün bir, bax, özün deyirsən ki, məni nənə böyüdüb, nənənin yanında olmuşsan da səni nənə böyüdüb, düzdür qızım? Düzdür. Nənəmin yanında qalanda, yəni anam da mənə yaşayıb da. Aha, hə. Yəni bir il anamsız yaşamışam, anam ayrı yaşayıb. İndi sən qətiyyən nənə ilə yaşamaq istəmirsən, çünki nənə istəyir ki, sən məktəbə gedəsən, qızım. Ülviyə, ay Ülviyə, bizlə, bacım, niyə gizlin parça oynayırsan? Şahanə, çəkil sən bu tərəfə, qızım. Çəkil bu tərəfə, Şahanə, sən görsənmə, qızım. Ülviyə, sən bizlə niyə gizlin parça oynayırsan, bacım? Şahanə gəlmir, mən tək gəldim, bu bir dəqiqədə gəlmir, amma Şahanə gəlmir. Şahanə gəlmir. Yaxşı, sən gör nə deyirəm, gəlməsin. Əsas məsələ odur ki, mən o uşağı sağ salamat gördüm. Səni mən sabah gözləyirəm burada. Ülviyə. Mən sizin iki zlampası oynayaram. Siz mənə bu qədər dəstək olduğunuz, evdə tıslaqlı səsləndirdiniz ki, uşağı yoxdur. Ay, sağ ol, gəldin burada oturdun ki, əfsanələr, ləmanlar balamı gecə saat 12-də aparıb səhərə yaxın gətirirlər. Sən dedin, düzdür? Düzdürmü? Bacım, mən deməmişəm, sən demişsən. İndi sabahları gəlirsən bura, gözəl bacım, gəlirsən bura, biz bu məsələyə sabah nöqtə qoyuruq.